Axşamınız xeyir, hamınızı xoş gördük. Qarabağ Xəzərlənkən oyun sonrası mətbuat konferansı xoş gəlmişsiniz. Oyuna bağlı fikirlərimi dedirmək için Xəzərlənkən baş məhcisi Elbus Məmmadova verilirsiniz. Ondan sonra fikirlərimi bildirsin, nə sualınız olsa bir-birini çalıb verərsiniz. İlk olarak Qarabağ klubun qələbə ilə təbrik eləmək istəyirəm. Yəni, həqiqətən də həm gözəl, həm baxımlı oyun göstərdilər. Öz oyunumuza qalsa, yəni çatışmayan cəhətlərimiz çoxdur. Ən əsas da birinki durumda fiziki durumumuz çox aşağı səviyyədədir. Elə bütün məşqçi korpusunda işi odur ki, uşaqları oyundan oyuna fiziki durumunu qaldırmaq. O da axırda da elə sözlərin belə deyim, bir uza verdi. Oyunun axırlarında iki dənə standart vəziyyətindən qolu idi. Elə birinci qoldan önce oyunda dönüş yarandı. Bu qədər.